Xankəndidə böyük problemlər var və onlar həll olunmur. Əsas problem suyun olmamasıdır. Bir az da belə davam edərsə, ermənilər bu şəhərdən könüllü olaraq çıxacaqlar və onu Azərbaycana buraxacaqlar. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə icmal verilişinin efirində erməni ekspert Nairi Oxikyan bildirib. Hazırda Azərbaycan Kəlbəcər rayonunda çox ciddi işlər aparır. Qarabağın demək olar ki, bütün su resursları hazırda onların əlindədir. Xüsusən Xankəndinin içməli suyu Kəlbəcər mənbələrindən gəlir. İndi Azərbaycan bu boruları bağlayır. Doğrudan da onlar ermənilərə hansı səbəbə görə su göndərsin ki, deyə ekspert bildirib. Onun sözlərinə görə, müharibədən əvvəl Qarabağda 24 böyük və kiçik su anbarları vardısa, hazırda bu rəqəm 2-dir. Bu, iki su anbarı da tükənmək üzrədir. Çünki onlar lazımı qədər dolmurlar, deyə ekspert əlavə edib.